Ve bir de insan aileni tanıyanda, bak ailenin özünün aurası güzeldi. Bak hanımının necə müsbət bir aurası var. O müsüzün görmem seni. O şey sənə qismət. Bizim bu seçim yığımlar hamısını bura. Deyib bilən. Ben bir daha söz deyim. Kadını da yaşadan. Şimdi yaşadan kadın. Bəli. Yani bilirsiniz, en güclü kadın... En güçlü kadın, özü güçlü sayıra. Yani kişiye ihtiyacı var. Çünkü kişi, hele bir arkada dayağıdır. Kişi, ailenin de yola veren, ailenin büyüyen. Yani kişi çağlar... kişi olsa da. Şimdi kişi de ölse özü bilər. Ben kişiden danışıram. Ben de hala öz payını getirdik. Biz gençlere bakır Göhər bize. Qoy biz o sözümüzü deyiyorlar, ne mübarədə? Çünkü bugün çok zamanlardan narazıdırlar, kişilerden narazıdırlar, işlemirlər, zahmet çekmirlər. 11-12-1-2-də yuxudan dururlar, ay mənim ne pişirmişsin? Ala, ne kazandı ki anı 12 sənin için ne pişirsin? Get bir özü verişə də, bir danış, hareket elə, bir nəsə də iş görür. Yoxsa oturmuşsan, mama getirir, zeyn papa getirir. Elə iş olar. Buyur. Doğrudan bak necə bir ailə başçısı, necə bir necə bir ata, necə bir kişi olub evdə. Çox pis. Ata kimi çox yaxşı olub. Başlandı. Yox, çox gözəl olub. Mən çörəyin qiymətini bilməmişəm, mən bazar bilməmişəm, tutan bilməmişəm. Hamısını özü eləyib. İndi olur da ailədə olur sözü. Bir ezim. Yok, ürək təmiz adam. Əslində, xanım bunun kimi ürək təmiz adam. Yox, təmizdir qəlbi. Bugün dalaşardı. Amma hara getsə evə gəlir. Ürəyində çox xeyirxah adam. Dilindədir də nəsə. Dilinə də bir dəfə istiyor töşkəyə düz ağzını heç vaxt. Yox, eləmə, eləmə. Bağda küsürdüm, gedirdim şəhərə, oturmurdum. Qalmayacaq sən burada, sən məni çox incidirsin. 2 saatdan sonra evi çatmamış. Çatdım. Əhlədir. Nigaran. O dəqiqə ürəyinizi alır. Bəs necə tanış oldunuz? Necə oldunuz? Qonşu olmuşuq. Qonşu olmuşuq. Sağ ol miyə. Yəni o vaxtda belə emosional idi. Məsələn deyək belə gərgin, emosional. Yox, axır vaxtlar oldu bu belə. Çünki insult keçirdi. Aha. İnsult səbəb nə oldu? O deyir ha. Özü olur. Əsas insultda səbəb nə oldu? Yəni sən eləmisən, yaxşı. Yox, yox. Getdi indiki üzdən rax. Cik-cik-ciklər, mürəndi-ciklər. Sənətlə bağlı. Böyük-böyük danışdırmağa başladı. Oldu da, indi yox. Yox, olubsa, yox, onu demək lazımdır. Bir sənət əldi, zahar, onu qoymandıyım. İnsulin adam niyə keçirdi? Baxırsan oraya, sən axı bilirsən ki, bu kim olub, nə işləmiş, biri marajlı satıb, biri pirajlı satıb. İndi gəlim, müğənniliyindən danışır. Baxıram onu, deyim, ilahi, bunlar nə tər... Axı, biz ölməmişik, sağıq, biz baxırıq televiziyaya. Sovetskidən danışırlar. Özü, heç bir də Sovetskidə yaşamayıblar, ya bunları? Sovetskidə yaşayan mən Göhəri, biz bir dedə vermişik. Vüqardım bizim məlum uşaq olur. Yəni, nəyə demək istəyirəm? Adam görmədiyi şeydən danışa bilməz. Mən görmüşəm, yaşamışam o həyatı. Mən Sovet rejimindən qalmışam, bədii şura keçmişəm. Siz bədbaxlar nə eləmişsiniz? Gedib orada burada mahnı yazdırmışsınız, vurmuş qoltuğu gəlmişsiniz, 5-10 mağa vermişsiniz, fırlanmış orada saytlarda, orada burada, nə deyirlər o? İnternet, sosial şəbəkə, mən heç bilmərəm elə şey nədir. İnstagram. Yəni, Instagram nədə? Yaxı, siz subut eləmişsiniz ki, özünüzü, siz müğənnisi. Hətta bugün bəzilər deputat olmaq istəyirlər. Siz özünüz nə eləmişsiniz ki, bu xalqa nə kömək eləyəcəksiniz? Özünüzü kömək eləyin, nəyə bir müğənni kimi? Subut eləyin özünüzü. Qəşə edin. Sonra deputat olarsınız.